gözü Onda bəlirləyə bilər. Şəbnəm Tovuzlu sənin üçün sənətkardır. Orxan Lökbatan üçün sənətkardır. Sənətkarlıq miyarı mənə deyin. Ki, Orxan dünyada sənətkardır. Orxan Lökbatan deyir ki, Şəbnəm sənətkardır, amma Manaf Ağayev oturmuşdur orada, deyir ki, Şəbnəm gözəl ifaçıdır, gözəl səsə malikdir. Amma mən hələ sənətkar özümə deməyə, yəni mənə deməyə bir şey deyirəm, hələ tezdir deyir. Siz nə fikirləşirsiniz, Vasif? Sən nə fikirləşirsin, Vasif? Hər kəs öz sənətinin, peşəsinin peşəkarıdır. Mən Yox, belə peşəkarı sənətkar deyərdim. sözü. Amma sənətkar... Mən çox istəyərdim, çox arzulayardım. Bunu Şəbnəm xanıma da iki dəfə demişəm. Çünki onun səs potensialı buna imkan verir. Sənət üçün bir neçə mahnı yazdırsın ki, o sənətkar sözünü hamımız ürəklə deyə bilək ona. Bir neçə klasik musiqi, bir neçə xalq mahnısı, maşallah qazançlar da var. Bunu ayıra da bilərlər özləri üçün, eləyə də bilərlər və o səs imkanı onda var. O şeyləri oxuyub, öz sənətini, əsl sənətlə, əsl musiqi ilə təsdiq etdikdən sonra ona sənətkar demək olar. Bugün Vasif Əzimova sənətkar demək olar. Çünki insan klasik musiqiləri ifa edir peşəkarcasına. Təhsil alır. Qəzənfər müəllimdən öncə dəyərli sənətkarımız Samir bəydən alıb. Alır, təhsil alır. İndi Qəzənfər müəllim də müəllimi olub. Müəllimi olub, amma bir muğam oxuyub çəkiliblər də kənara. Yəni getməyiblər mütəmadi olaraq. Mən çox istərdim Samir Cəfərovun yanına getsin Şəbnəm xanım. Klasik musiqilərə müraciət eləsin. Bir orkestrla, bir simfonik orkestrla. O imkanları da var onların, şükür Allaha ki, onların maddi problemi yoxdur heç nəydən. Nəsə Azərbaycan sənətinə yaraşacaq bir musiqi töhfəsi bəxş etsinlər ki, səsi imkanı olanlardan gedir söhbət, Şəbnəm xanım kimi. Mən bu günləri Şəbnəm xanım, mən onun xətrini çox istəyirəm, danışırıq filan, o mənə əzizdir, yaxın insandır, amma mən ürək dolusu ona sənətkar demək istəyirəm, çünki onun səsinə o yaraşır. Bax, bu günləri səsinə o yaraşır. Müzakirə